Allah'ım, sen özün benim paralarımı koru. Ben çok bir sanayım. Ben onları koruyabilmirim. Yalvarırım Allah'ım, sen özün onları pisliklerden kor. Dedi ne olacaktı? O sal başa düşecekti ki yalan tanışmışsa. Doğru baba. Neden danışırsınız? Ah sen bizi güdürsen. Görsen bunu. Bilmiyor öz derdimizi çeker. Yoksa bunların kapı pusmağının derdini. Nereden taptın mı? Bu da bunun cebinden. Ben deyirdim de. Deyirdim bunu harasa koyuplar sonra da yatlarından çıkıp bana inanmırdılar. Yatlarından çıkmayıp gasten eliyipler. Necəyini gasten eliyipler? Niye gasten eləsinler ki? Niye? Benim kızıma şer atmak için. Ben sana ne dedim? Dedim melek böyle şey eləməz. Nergis yok. Yəqin yatlarından çıkıp harasa koyuplar da. Yani niye eləsinler böyle bir şey? Bayağı danışıqlarını eşitdi mi? Senin anan... Senin anan? Başa düşmedim. Bu ne danışıqdın Nergis? Ne demek istiyorsun sen? Hiç ne. Boğaza yığılmışam emni. Bezmişam emni. Ne kadar olar? Ne olur Nergis, Nergis. Her şey benim boynumda kalır. Ya yemeği gəstən yandırır, ya evi gəstən zibilliyir. Oğlun da o öyrədir. Bayağı görürüm Nicat da deyir ki, niye bunu hara geldi atırsan? Belki atan gördü. Hamamda bunun cibinə baxanda başa düşdüm ki, sən demə bu puldan danışırmışlar. Ne ses atmışsan az başla, ne olur? Ana! Pulu qəsdən siz gizlətmisiniz? Nə pul ay Röşən, hansı pul, nədən danışırsan? Hansı pul? Bunun cibində gizlətmisiniz? Sonra da mələyə şər atdınız. Nə ağzıma gələni danışırsan az? Biz niyə götürürük o pulu? Sənin qızını götürüb də? Hə, siz götürməmisiniz. Onda nə gəzir bunun cibində, hə? Ha sen başın çatmır ha kız. Ha? Bir amir eləmək istəyirsən sən məni. Denen de denen. Ha niye başa düşmürsən onunla mənim aramda heç də yoxdur. Bayaq kucaqlaşan da elə demirdin ama. Oy dede. Ha düz mən onunla kucaqlaşmışam ha? Gördün sən məni onunla kucaqlaşan da. Öpüşən de yoxsa gördün. Ne vaxt gördün? Ben gelmeseydim olacaktı da o da olacaktı. Dur niye başa düşmürsən? İnanmıram sənə inanmıram. Sən mənim inanımı itirmişsən başa düşdün. Ayşen bir yandan Səmaya bir yandan indi de bu. Ha kız ne indi de bu? Ne indi de bu? Sen bana güvenmirsen, ha? İnanmırsan bana denen açık denen de. İnanmırsan sen ne indirsen ona bu uşağı? Necə yani sen indir uşağı istemirsen? Ayda sen beynin ancak bana burayı dedin işleyir de öyle. Ha ben beynim... Ne xarab edirsen ben beynimi ha? Ha kız uşağdan danışıram ben. Ben inamdan danışıram. Eğer inanmırsan sen bana o uşağı niye dünyaya getireceksen? Bədbəxt eləyəcəksən. Ondan sonra adam kimi ayrılaq da. Ne? Hiç görürüm Turo. Sen necə qızsansa? Sənin qanacağın qabiliyyətin yoxdur. Üzümə bax!
sənə sağ ol, etmə. Arvadını çox qiymətli tutursan. Düzün istə qızdan, bu nə sözdür? Co, sən də məndən ayrılmaq istəyirsən? Nə ayrılma? Nə oldu, bəs istəyirdin, onunla aramızda heç şey yoxdur. Haydi da. Turan, nə ayrılmaq, bu nə danışır? Danışır, tamam ama danışır. Mən ona fikrimi başa salmaq istəyirəm. Onun ancaq tutduğu yer odur. Ayrılmaq. O qələ şeydən ancaq o yadında qalıb. Ayrılmaq. Tural, niyə məni başa düşmürsən? Başa düşdə, qısqanıram səni. İstəmirəm sənin yanında kimsə olsun. İstəmirəm sənə kimsə toxunsun. Ay qız, kim mənə toxunur ya? Bak, kim toxunur? Nə özünə noqqa çıxardasan? Hə? Öz beynində nəsə yaratmışsan elə bilirsən ki... Uf, estağfurullah. Günah məndədir ki, mən niyə bu evə gəlirəm ki, niyə sənə qulaq asıram ki, belə əziyyət çəkirəm, hə mən? Hara gedirsən? Cəhənnəmə, mama. Cəhənnəmə gedirəm, hara getməliyəm? Qalın bu evdə dəli olum, mama. Get sən Allah, get. Səsin başıma düşdü. Hə, bax, belə qaçırdırsan hər evdə. Sonra da bir başıma dəyərsən, bir dizimə. Vay, gözəlliyə bax, iyi. Bəh. Deyirəm, qardaş, qurban olum Allahi, bir qapını bağlayanda gör nə qədər qapı açdı. Ma bax, bu qapı demiş, bu qapılar təmiz fındıq qabığındandır. Yox, taxtadan hazırlanır. Taxtadan? Sarı qata gəl. Mən nəzərəmə deyirsən, gözüm bilmirəm mən. Ma bax, mən navaqdan gəlim işə başlayayım. Bu gün bax elə, sən inşallah gələrsən. Həqiq, Tova sən ki, məni sevindirdin ha, mən də sana maska verəcəm, avtobusdan tapmışam bəyək. Deyirəm, özdə mən sana söz verirəm ha, mən əla işçi olacaq, hamıya qapı satacaq. Kimi sevi yox deyirəm, heç nə olmaz, evdən qabaq ona qapı satacaq mən. Deyirəm, bu zənfurum, görüm kimi sevindirəm ki, mən deyəm birinci şart xəbəri, hə? Kimi deyəm, iyi görəsən. Birinci deyirəm, anakon deyə zənfurum. Başımdır, güzar. Buraların gününə baxın, buraların gününə baxın, nə günah qoyublar ya? Aslan, bir saati bir Almanya'yı qutarmamışsan. Yox, qutarmamışsan. Hə, be, gözəlçə sənin günün zəng edilir. Cəmə olacaq, doluşdur mu? Hə. Nəli? Nə var Aydın? Bacı, nə qarşısan? Neyinsən, nəhdənsən, nə var, nə yox? Aydın sözümü de. Bacı, yadındadır sən bana bir söz demişdin, sən heç var iş tapmayacaq. Sən harcından tovu iş tapmışam. İş? Nə iş? Doduşum da avıqda. Gözar, ayna qapı seyxində şey düzəlmişəm. Ma bax, mən gələnə kimi durunan bütün aynaları, qapıların hamısını sökün. Yaxşı mı? Özüm gəlib düzəldəcəm. Sən başın xarabdır. İlin günün bu vaxtı qapı pəncərə sökürlər. İçmirsən yenə? Az yox, içmək nə da? Gəlinəm bütün qapı pəncərəni dəyişməyə, ma bax. Mən birinci klientim sənsən axı. Ona görə sağa endirim eləyəcəm. Üç qapı alana, dörd dənə qapının pulunu alacam. Yaxşı, pulları hazırda gəlinəm. Nə pul ha? Pul var məndə. Yer git başqasına sat. Mən nəyəm sənin üçün? Mən bax, nə satayım? Dur, nəşə qədər. Ona deyilən ki, Aydın deyir, sağa beş mərtəbəli villa alacam. Səninlə nəzəni qutaracaq. Bəxtəvər durnağın başına beş mərtəbəli villa alacaq. Yox bir. Haradaydı məndə o bəxt? Yox, oğlum, villa alır. Alır yox, alır bu şey. Ver günü verdiyinlə dəyərkən arası yox. Axı, mənə versən, ha? Nə Ay, dur. Baba, villanın dənsin qırağında alarsan, ha? Alo. Pul. O zaman kontoru var, çoxdan qutar be. Mənə ver. Sənin kontorun var mı yıxan? Kontorum zadım yoxdur. Deyir iş tapmışam. İş tapıb. Onu tanımırsan, beş cümlə deyər, üçü yalandır. Niyə elə deyirsən? Ha, gəlmə danca. Otur yeməyi və adam kimi ye, sonra gələrsən danışarıq. Yerdim də nə? Bu təbəcər istəndir yerləri. Nə pul ayır Öşən, hansı pul? O bizim uşağın puludur. Ana mənə bax. Necə yəni uşağın pulu deyil? Kapşonun cibindən çıxdı ya. Ana mənə düzündə. Sənin puldan xəbərin var idi, hə? Bayaq bu kapşon sənin əlində idi. Bu pul da bunun cibindən çıxıb. Mən bayaq o kapşonun cibinə baxdım, orada pul zad yox idi axı. Yox idi, bəs indi bu pul hardan çıxdı? Mən nə bilim, özün qoymuşsan da, özün qoymuşsan, indi gəlmişsən üstümüzə ki, siz gizlədmişsiniz.
Ne tanışırsınız siz? Ben niye böyle bir şey eliyim ki? Kapşonun cibine bakanda gördüm ki pul buradadır. Ha, sen demek cibleri de aktarırsan. Berekallah. Gördün Röşen, özün yandırdı bak. Ben cibleri aktarmıram. Paltarları yurdum. Cibine bakanda çıktı. Bir de sakin ol. Ana senden xahiş edirəm. Mənə düzünü de. Bu puldan senin haberin var idi ya yok? Ne haberim olacak ay Röşen'i? Sen görmedin uşağı o puldan ötürü ne kadar ağladı ki pulum itib. Yaxşı. Nicat! Nicat bura gel. Buraya gel. Nicat bu senin pulundu. Ha? Bak bu kapşonun cibinden çıkıp bu pul. Cevap ver görüm bu senin pulundu. Yok. Kapşonun cibinde pul yok idi axı. Nicat benim gözümün içine düz bak. Dəqiq bu pullar senin değil. Nicat. Bak bunun cibinden tapdım. Senin de ha pul. Nicat sen mi hadi görün babam sen ne kadar pulun itmişti ha neçə manat idi o? Mənim. Hə, sənin. Ver bura, sayım görün burada ne kadar pul var. 25 manat, burada 25 manat pul var. Sen ne kadar pulun itib alam? Ne? 25 manat? Mende 35, 40 manat idi. 25 manat nədir? Gördün Röşen, sənə deyirəm bu uşağın puludur da, özü qoyub da bunu uşağın cibinə. Ne danışırsınız, mən niyə qoyum ki? Özünü təmizə çıxartmaq üçün. Röşen, vallahi. Sən anımın, mələyimin canını and olsun ki, mən eləməmişəm. Yaxşı da bəsdirin də. Hə, nə qədər olaraq? Hər gün gəlirəm evə söz söhbət. Bir gün, iki gün də öyle, hər gün söz söhbət. Ortada mı günahkar yoxdur. Hə, nə qədər olur? Bezdirmişsiniz, məni başa düşürsünüz, bezdirmişsiniz. 5 manat puldan ötürü düşdüyümüz vəziyyətə bax. Canım baldısın, ben geldim. Niye geldin? Sen çağırıp eləyən var. Az desem niye geldin? Aşağıda demedin mi? Yemeğini kurtaran kimi gel, söhbətin arkasında danışacağız. Mən dedim. Ya da sen dedin? Yadıma gelmiş. Hele niye deyirsən? Ma bak, totuş iştabıftan ha, ne işidir? Az sen ona inanırsan, Allah bir yatım yuxuda görürüm, ne iş? Sen babamın canı niye elə deyib qəlbimi qırırsan, ha? Niye elə deyirsən, niye qaramat dökürsən? Ona göre de yazıq iştabam verdi, ana. Az mən Allahımdan deyə işləsin, əl çəksin mənim yaxamdan, gəlməsin pul üçün üstümə. Geçsin, işləsin. Yaxşı, tanım, baldız, bana bax. Kontrum yoxdur, soruşanmadım. Ne işidir? Sağa dedi, nəsə müdür sözü işitdim orada. Müdür? He. Yox, he, az. Müdür nədir, he? Ona elə müdürlük yaraşır. Müftə, dedi ki, müftə qapı dəyişirəm. Ağız müdür dedi, müftə nədir sən də? Bana bax. İştabıftanı. Doymuz elə. Yenə başladın ay durna. Hələ bir gün deyə tapdığı bir gün. Qoy bir axşam evə gəlsin görək nə məsələdir. İştabıftadan əsas. Niyə elə deyirsən gəlini almalıyam mən elə. Durna, qoy 5 gün işləsin, pul qazansın. Ondan sonra gedib alarıq gəlinliyimi. Sən babamınca nə qimi? Onda arvada zəngilib deyəcəm gələcəm mən. Hə də, hə də. Ay Allah, sağ qurban olun, məni burasıma çatdırdın. Toyum olur, ərə edirəm. Sağ əlim sen... Yox, sen ərim var. Sağ əlim aydan başla. Gidin muştuluğum alın. Azərbaycanın başı xarab eləmə. Az yaxsılar. Varını belə pilka ilə inəyim görüm nəsə. İlişir burada əlmə. Niye xarab eləyirsən ki? Nasıl ilişir qırağında əlmə, ona görə deyirəm bir qalayım var. Qəşəng eləyib ona, görürsən, əfək qəşəng. Oğuz Gülşəni gördün də. Bir demədi ki, görüm kim kim öldürür bayırda, bir çıxın baxım. Ayrı vaxt deyirdin, ürəyimdir, canımdır, dostumdur, nə oldu? Az yaxşı sən Allah, haçan dostum olub o mənim. Az yaxşı ağız, bütün gün oynayıb, pıcı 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 pıcı. Bütün sirri ver deyirdin ona. Yadından çıxıb, nə oldu? İndi daha rəfiqin olmadı. Gördün, axırda adama bacı qalır. Sənə 100 dəfə demişəm ki, qaranquş gəldi gedərdi.
Sərcədən möhkəm yapışqına. Gördün? İndi mən o həyasızı vurub yıxmasaydım, xına yaxırdılar, əlbə xına yaxdı eləyirdik. Sərcəm ben. Bestas. Çox istəyirəm də sənim. Besti, çox istəyir məni. Deyəsən, çox sevindin ha. Özlənincə, özlənincə. Sara, ne dersen kurma? Ha bak, geçersen ile mi? Yo, iş göreceğim durma. İş görmürsen ah, niye öyle diyorsan? Baba başına dedim, Cemen'den gideyim, ben tehcih etmeyeyim. Hara girsen ki? Boy, senin haberin yoktu mu? Gözün aydın, dede işe düzelip doyumuz olacak. Atam işe düzel. Benim atam. Hey Adana, kapı benzeri satıyor. İşe düzel, ciddi gelini yalak. Ne gelin, niye böyle? Ne danışırsan? Arvada zencirledim Adana, mağaza yesine zencirledim, cevap vermedi. Gideyim benden alak, ne olur? Bakak da ne gelinliğe. Atam dedi, işe düzelmişim, sen de inandın ha? Niye inanmıyorum? Niye inanmıyorum ki? Neyse, ben çok eşitmişim o demekleri. Durma, çık git otaktan. Gitmiyorsun ama ben. Yok, gitmiyorum. Hiç iyi bir yoktu. Ben de dedene diyeceğim, sabitini çok gepi de vermesin. Ha, verir de axı. Çık. Çıkayım. Ne bak. Bezmişim, her şeyden bezmişim. Bunların tektiğini yığ, yığıştı. Boğaza yığılmışım. Bir deli şeytan diye çık kaç bu arabadan git. Koy kalsınlar Meryem diye. Hayır sir. Ben Meryem'i aktarım. Gelsin Meryem tektiğlerini yığıştırsın. İsteyirdin ağıl uşaqda adamı eziyet veren değil. Ben yığıştırmalıyım onunla tektiğini. Ay baba yığıştırarak eliyerek de niye kışkırırsan? Boy, ben de Meryem'i aktarım evim. Yoktu, Meryem bildim buradadır. Balkondadılar yakın, orada oynuyordular. Yok, balkonda da yoktular, ay bana. Ben öyle bildim, hayatta da çıktım, baktım yoktu. Tervan da yoktu. Tervan da yoktu? Yoktu. Nece? Yoktular. Hara gitti yine? Ay Tervan! Tervan! Ne bileyim, ay bana. Ay mama. Rahmet ol buraya. Gördün sana bir yakın. Kızı necə bezənib düzənib gəlmişdi, saçları da uzun burada, gördün onu. Güzel, hiç baş verir. İki taşlar sen hiç fikir verir, bir nefes onunla yıkısın. Bak neyinə fikir vermeyeyim, daha gözümün qabağını da görmür, ha? Deyirəm ay mama, elə hamının acığına. Gedim saç yapıştırım bura kadar. Ne deyirsən, dırnağlarımı da uzattırım. Afa mənim üçün geçen kırmızı laklar eləsin. Danışanda oyuna böyle stresim gedir. Əsəblərim pozulur be mənim. Biraz sakitləşirəm, ne deyirsən? Az, vurarsan başına bu kız. Az, ne deyirəm? Ne arsız adamsan az. Dağılıb da elə onu deyir elə. Az, görmürsən qardaşın ne dedi? Tariximi axırsız ki keçir könlündən. Küm gic başıma elə. Ad Davud mənə deməsin, mənə varsız, arsız onun arvadıdır. Qan su yerinə gedir burada, bir dənə düşmədi, aşağı görüm nə olub. Əbi yox, onun üçün varam, çıxacağım indi canını, deyam. Bir yaxın səmayı onu deyirəm. Dünyanın vecinə döyür sən bu gəlbibin. Az vecinə döyür də. Üçdə alacağı yox, beşdə verəcəyi. Övümü yıxdılar, çəkildilər deyandılar qırağda. Tamaşa edirlər indi mənim halıma. Deyirəm Allah bilicinin yüreğinde sevinirdi ki, samayı kaftara gelir. Boğazında kalır, boğazında kalır. Kurban olurum Allah'a, sevindirmedi düşmənlerimizi. Bəli, bəli. Başıma taş düşeydi, ay oğlum. Terla! Yine ne olur baldızıma? Takmadılar ki uşağı. Meleh ile Terla'nı mı deyirsən? Asıl evde başka uşaq var. Harı yedik ki? Ben ne bileyim ay bala. Hani uşaqlar? Ha? Ben ne bileyim ay bala. Evden öz başına çıkmazlar axı. Belki heyetlediler. Heyette yok da ay bala. Ben bakmışam ben heyete. Bəs Meleh sənə heç nə demədi? Yox. Yaxşı fikirləş, dayana, bəlkə nəsə deyib. Heç nə demədi, ay bala. Tərlan gəldi, karandaşlarını götürdü ki, şəkil çəkirəm. Götürdü onlardı, hamısını düşdülər aşağı.
Bəlkə həyətdədilər. Mən gedib bir dəyə baxın gəlirəm. Ay bala, mən baxmışam da. Yoxdular. Deyirəm bu mələk bax balaca boynuna. Bunun canında nələr var? Pəpşi az qalı yerdini öldürəsən. Hamısı mələyin günahıdır. Bilirəm. Ha, düz deyir də. Düz deyir. Nəyiniyirsə mələk eləyib. Mələk aparım o uşağı. Hara baxırdın ay ana sən? Hə? Sənin dilin yansın elə. Ay bala, bəlkə heç mələyə aparmayıb onu. Tərbilən aparıb. Hə? Yıx uşağımın boynuna. Onu da yıx. Amma mənim uşağım nə bilir küçə bayır nədir? Hamısını mələk bilir də, mələk eləyib. Yerin altını da bilir, üstünü də bilir. Ay Allah, yenə itdi bu ya, yenə itdi bu. Baxdım, yoxdular. Mənə bax, tur olanı. Bu da bax, tapdı gəlməyə, tez ol. Çağır onu. Allah, mən başıma haranı daşını tökümə, haranı daşını töküm başıma. Nə oldu? Cavab vermir, cavab vermir. Tez ol, çağır. Alo, Tural, haradasan? Yox, ay Tural, özümə görə soruşmuram. Eşi, mənə bir görüm. Ay Tural, mənə bax, çək gəlir və tez ol. Tarlan qaçıb evdən. Mələk də gedib, mələk aparıb da onu, Tarlan onu aparandı. Fikir verin, dediyiz sözə. Düz deyir də. Sən Tural qurban olam, anan qurbasını. Gəl hər yerə bax, küçədə. Hər tinə bucağa bax, bəlkə tapılar. Ay Allah, yenə itdi bu uşaq, yola görüm. Hardan tapım, hardan tapım? Bəs mələk belə ağıllıydı, elə ağıllıydı bu deyək, yenə uşağımı qatdı qabağına apardı. Bəs uşaqdılar da, nəzarət eləyədi. Mən nə nəzarət eləməliyəm, mən niyə eləməliyəm? Demədin özüm baxacam, baxaydın da, indi mən neyiniyim ayağına, haran daşım dökün başıma, hardan axtarım mən bu uşağı? Allah Allah, mən nə alacaq? Cəhənnəmə gedim, mən atamı bu uşağı. Bax, Ayroşa, indi özün görsən də, bax, o uşaq da burada yoxdur. Mən indi gözünlə gördüm, bax, heç nə eləmədim. Heç nə demədim, səsküyü də salmadım. Görsən, bax, heç nə eləmədim. O özü durdu, gəldi də bağdar. Mənə yaxşı da. Onsuz da görürsən ki, yorulmuşam, başım da şişib bütün bu söz söhbətlərdən. İmkan verir ki, olmasa özümə gəl. Ay Rövşən, qurban olum sənə, bu işin axırına bir çıxmaq lazımdır ya, yox. Mən bilirəm, kim eləyib bunu, mən heç. Amma indi sənin beynin qarışıb da, sən bilmirsən. Amma indi sevgi sənin gözünü o qədər kör eləyib ki, ay balam. Sən görə bilmirsən, səhv nədir, düz nədir, ağ nədir, qara nədir. Danışdın da. Necə yəni görə bilmirsən, ağ nədir, qara nədir? Yəni deməyirsən ki, mən seçə bilmirəm, kim düzdür, kim səhvdir? Ana, özün də gözəl bilirsən ki, mələk elə uşaq deyil. O heç vaxt belə bir hərəkət eləməz. Biz demirik ki, mələk eləyib. İndi uşaqdır, gəldi ağladı, dedi ki, pulumu itirmişəm. Düzdür. Məni yandıran bilirsən nədir? Məni yandıran odur ki, bu öz uşağını təmizə çıxartmaqdan ötürü aparıb Nicatın qapşonunun cibinə pul basır. Ondan sonra durub gəlib deyir ki, siz gizlənmisiniz. Mənim də sonra beynim çöndü də. İndi pulu götürməmsiniz də, götürməmsiniz də. Sizi məhkəməyə vermədik, vurub öldürmədik. Dayı mənim uşağımı yalancınır, çıxartırsınız ki. Düz demirəm, balam. İndi bir fikirləş də, ay Rövşən. Mən sənə qurban olum mən. İndi bir özün bax da. Adam bu qədər kör olmaz axı. Bir gör nə nədir də, bir başa düş də. Vallahi mələk ilə şey eləməzdi. Ağıllı uşaqdır mələk. Nənə, mən mələyi qınamıram ki. O uşaqdır da, uşaq da heç anasız qalar. Ay baba, ana bir-iki günü gətirdi, qoydu uşağı da burada. Uşaq da öz başına çıxıb gedər eləyər. Qız xeyvağıdır, gedər Allah uzaq eləsin, başına bir iş gəlir. Sonra mən nə qararam hər? Bircə tez tapılsaydılar. Yazıq Nərgizim, ay Allah. Nənə, indi Nərgiz bebiyə deməyəcək? Yox, yox, qurban olum, yox. Tək ki, Nərgiz bilməsin, eləməsin. Ona bir kəlmə söz demək olmaz. Nənə, elə olmaz axı, o da bilməlidir də. Mən ona nə deyim, ay bala? Mən nə deyim? Dünə-dünə mənə tapışırdı ki, gözün olsun. Mən də dedim ki, hə, yaxşı, arxayın get. Mənim yanımdadır, mən baxaram. Nərgiz, oturub, oturub, mən bağlarımın ömrünə oturub, susuyub canlarına, qəst edeyim. Az neynim Nərgiz, sən şanlarım. Adam bunlar artıq neynəməldi, hə? Neynəməldi, onun babası da ondan artıq olmayacaq, apardı, itirdi uşağıma. Ama, hər yerə baxdım, heç yerdə yoxdur. Mən də baxdım, nə olsun, yoxdular, yoxdular, yer yarılıb yerə giriblər. Bu qədər adamsız evdə.
Biriniz nəzarət edə bilmirsiniz? Mən həm günahkar, hə? Hansı birinizin dalıcan qaçıram, hə? Sənin dalıcan qaçıram, onun dalıcan qaçıram, o birinin dalıcan qaçıram. Mən uşağımdan aylardır xəbərim yox deyə. Mən bilmirəm Gülşən orada nə yiyir, nə yiyir, nə içir, mənim balam hamilədir. Mənim xəbərim yoxdur. Evimin içində o dilsiz balamı bilmirəm, necə baxıram, necə böyüdürəm, necə sağlayıram. Susun üzümüzdə. Bəs nə qışqırsan? Evin içində sizdə ona görə deyirəm. Gör sən evdə olsaydın özün baxacaqdın. Hə yox, mən baxmalıydım o uşaqlara. Amma hazırlaş gedək uşağı tapaq tez. Qoy mələyi tapın. Qoy mənim əlimə çıxın. Onu balaca gözlərini bir-bir çıxardacağım deyən. Gəl mənim üstü paltarımı gətir. Gedək polisə. Başqa yolum yoxdur. Belə olacaq da ana öz kəfində kişinin qızı balayı keçirdir. Birini atıb natiqin umuduna, birinə də mən baxıram. Nə vecinədir? Az ana nə kəfindədir, hə? Da bundan artıq nə kəfində olmalıdır ki? Birini saxlayırıq burada, kəfdədir də. Mama, nənədən nə istəyirsən? Bunun nə günahı var? Nə günahın böyük ondadır. Demişdi ki, özüm baxacağım. Niyə baxmadın? Anaya bax, gör bir dəfə zəng edir, bir maraqlanır uşağıyla. Mən qalmışam ortalıqda. Ay bala, mən nə tər deyim ki, uşaq istəyib, hə? Nə tər deyim ona? Dilim gələr ona bir söz deməyə. Yaxşı, ayana, sən Allah, bəsdir. Bəs. Sara harada qal, ay Sara! Ay, oğlum, gəl çıx da. Mən səni çöldə gözləyirəm. Tez ol. Allah, beni öldür ayağım. Niye? Görüm kim kaldı? Mehdiş. Ne oldu? Diğer de sen alan olmuyor. Onu da çağırım, yüreğe patlasın. Alo? Ya, tutuş ne arıyorsun? Maba, bir yaxdan rüyam partlayır, səni yıxanmıyorum. Kontrum yok idi ona görə. Gözler deyir, diş edəcəyəlim sən. Harada sən indi işləsən mi? Qadımlarına qurban olum, durun aşka. Sən Tova, arada danışanda nəfəs aldın, ölü veriyəsin, iyi. Az belə çıxmasın, indi kreslomda oturup sənlə danışıram da, ha? Sən nə varsan? Boy, ne yaxşı. Mən de her saat siyahı tuturam. Siyahı? Nə siyahı? Toyumuza görə də ana. Kimləri çağıracam, onların siyahısını tuturdum. Az, durnaşqa, Tova. Birdən mənim xavarım olmaz, toysa deyirsən, ha? O nə sözdür, ma deyirsən? Boy. Ay, tutuşma bax görüm. Toya ən çox nə qədər adam çağırmaq olar? Boy, bu şey çağırırsan? Hə, də ana, belə. Çağırmaq lazımdır indən. Elə indidən başlasan elə soruya güclə qutararıq elə. Çoxdur adam, çoxdur. Nə qədər adam çağırmaq istəyirsən ki? Mən ay durdur. Ma bax. Bax, bəyək yadıma düşənlərin hansını yazdım. Axırıncını da yazdım, elədi 370 nəfər. Bu, ey yıxılması, hələ yadımda düşənlər bu qədərdir sənin. Ay tutuş, ma bax. Bugün işdən tez gəldi, ana, nə olar? Gedib gəlinliyi danışarıq. Arvatdan danışarıq da, ana. Boy, az, büyüm, az. Az, boy, ma bax, durnaşka, mənim sardığını qoy, qap pəncərə satıb gələşəm, yaxşı? Alo, ay, tutuş. Tut. Telefonum da xarab olub, yüz-yüzünə keçir. Alo. Sonra kim qaldı? Siyəbiş. Nədir? İndi deyəcəksən ki, niyə aşağı düşmədim? Bunu qanırsansa böyük şeydir. Mən qanmaz deyiləm. Danışıva da fikir ver. Matməttəl qalmışam, sənə valla. O boyda həngamə ol da aşağıda. Bir dənə başımı çıxartmadın ki, görüm nə olub. Mən eşidirdim, amma qarışmaq istəmirəm. Sənin nəyvə lazımdır ki? Oturmusan da burada sakit. Anan da orada oturub, Turalla bir yerdə. Sakit. Nə vecibizədir? Niyə deyirsən, onlar da pis olurlar. Amma mən aşağı düşsəydim, nə dəyişəcəkdi? Güya Davud mənə qulaq asacaqdı. Sən Allah, üzvə sərf eləyəndə elə qəşəngdə Davudu yola gətirirsən ki, özün də bilirsən ki, bu evdə Davud ancaq sənin sözünə qulaq asır. Bir dənə başımı çıxardı, başağı nəsə söz desəydin, ölərdin. Nə vecib, oturmusan da burada. Niyə başa düşmürsən? Niyə dərk eləmirsən ki, bu işdə tək Tural günahkar deyil, sən də günahkarsın. Elə hər şey sənə görə oldu da. Bəs də arzu kimi bəhanələr gətirdin. Mən öz evimdə, bu evdə, sənin qardaşıma görə dustaq həyatı yaşayıram. Hər şey sən bu evə gələndən sonra başladı.
yaşamalı. Özde tek mən dustaq həyatı yaşamır ama. Arzu da elə hamı da. Deyirəm, mən belə şey eləməmişəm. Nərgiz, mən hiç bilmirəm necə deyim. Deyirəm, bəlkə... Nə? Nə bəlkə? Deyirəm, bəlkə... Mələk sənin evladındır. Adını təmizlə çıxartmaqsan. Bax, mən səni başa düşürəm. Heç anam da demir ki, mələk götürüb. İndi ola bilər də pul hardasa düşüb, sən də götürüb gətirmişsən. Amma belə bir şey eləməyə bir ehtiyac yox idi. Nəyə ehtiyac yox idi? Mən başa düşmürəm. Nə demək istəyirsən sən? Demək istəyirsən, pulu mən götürüb Nicatın cibinə qoymuşam? Yox, mən demək istəmirdim. Bəs nə? Nə demək istəyirdin? Mənim uşağım oğru deyil. Mələk belə şey eləməz dedim, amma inanmadınız. Mən bayaqdan burada özümə gələ bilmirəm, Eröşə. Telefonu 50 dəfə əlim almışam ki, qızıma zəng eləyim, danışım, amma bilmirəm nə danışım. Hansı üzlə mən ona zəng eləyim, mən nə deyim? Hansı üzlə üzr istəyim? Onların sözünlə mən qızımın xətirinə dəydim. Nərgiz, qulaq as mənə, xahiş edirəm sənə. Mən demirəm ki, pulu mələyə götürüb, canam gildə elə demir. İndi deyirdə Nicat da ola bilər, pulu haradasa salıb, itirib. Nicat pulu heç yerdə salıb, itirməyib. Pulu mən onun cibindən tapmışam. O pul həmin puldur, Rövşəm. Niyə mənə inanmırsan? Yaxşı, yaxşı, sakit ol. Bağışda üzr istəyirəm. Vallahi yalan demirəm. Mən onun cibinə pul qoymamışam. Bilirəm, Nərgiz, bilirəm. Yaxşı, xayiş edirəm, belə eləmə. Deyək ki, pul tapılıb, rəy qırılmasın. Hay Allah. Mən başıma nədər salım, hə? Bu uşaqlar görən hara gidə bilərlər. Bu Gülsardan da bir səh çıxmadı, eləmədi. Bu yanıq, Allah, Nərgizən gelir. Uşaq sorsa, mən də cavab verəcəm, hə? Deyim ki, it. Ooo, yaxşı özünü niyə öldürüyorsun? Az. Nərgiz sən gəlir, bəs mən nə deyim ona, hə, deyim uşaq itib. Zəncirliyib də zəncirliyib, olanı deyinəndən ha. Yox, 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 mən onu deyə bilərəm. Ağzı niyə deməsən, deyinən itibdən, bir rüya mən deyəşəm. Alo? Alo, Durna? Pısa mənəm, nə arıyorsan? Qurban olun, bir söz deməliyiz dana. Durna mələk oradadır. Az mələk nə azir? Mələk didibdi. Tərlan dedim. Hə, o tür seriyalarda ola. Gerimlər dadala qadimiyəmlər. Hə. Dilim qursun elə.